Sizcə bu nə maşındır? Əlbəttə dərhal deyəcəksiniz ki, bu əfsanəvi Qaz 21-dir. Amma gəlin mən yavaş-yavaş göstərim onun arxasını. Siz fikrinizi dəyişəcəksiniz. Deməli, bu unikal bir avtomobildir. İki əfsanəvi modeldən yığılıb. Onun da biri həqiqətən Qaz 21-dir. Digəri Chrysler'dir. Elə texniki cəhətdən də Chrysler'dir. Mühərrik də Chrysler'dir. İndi salona da baxarıq. Bax belə bir salon. Maraqlı işdir əlbəttə. Bax belə.